Bunun atası yokmuş. Bunun hani ölüm olsunlar. Ay kardeş, bir oğlan var idi, zaman uşağı. Dişip malımı çıkarmışam çökebilirsin. Ben ne bilmiyorum mal var. Ben bilseydim o çökerdi. Neyime lazım ben? Bas bakmır, siz içeride. Ola dedi. İçeride divan var, kresto var. O gördüğünü bak oradan bakalım. Ben dinlemeye ihtiyaç yoktur. Kim deyir ki size bunu böyle sökün? Burada yaşayan oğlan, beşlerden çıkarttı. Siz bakmırsınız, belki evin içinde insan... Ben bir adam gelip diyerdi lan bunu. Demese evi başına çıkacaksa, adam var belki içeride, belki eşitmir kulağı. Çıkmalı da kalıp altında ölsün. Hala deyir ki bana... Aklı cahitten indi biraz... Gelip ben diyen ol, ben ne bileyim ki onunla bu? İçeride koca adam varsa, hiç kimde haberi yoktu. Ben içeri bakma... Ben orada gideceğim. İçeri bakma, onu da öleceğim ya. Ben onu öyle çıkıyordu ha. Ha, sağ ol, ne diyeyim. Sen de mesela burayı çeksen çekersen... Sen de mesela burayı çeksen çekersen... Demeseler de çekirem. Neden? Demeseler de çekirem he. Ve bunun içinde adam varsa evde de kapısı bağlıdır. Belki içinde adam var. Bak şu sökülmüş yerdi. Merak ettiler bunu sökülür. Sökülür lan. Güçle başa geçsin. Kardeş belki içinde körpe uşağı var. Etsesi çıkmıyor. Kiminse yadından çıkıp. Bunun yiyesi yoktur. Bir kapına çıkıp bakmak lazım. Gelip diye, ev yiyesin. Gel diye. Buradayım gelip diyeydi. Arvat diyor ki o başta. İşe yedmişi gelip görmüşü evimiz sökülür. Uşak içeride olsa ne olacaktı? Siz bunu niye kabul ediyorsunuz ki? İnsanlıktan neyle? Söküklerim, benim üstüm ehterim gidiyor. Uşağım bak, görsen burada bak, hep saat hamsı, hamsı. Haberdarlık eləmiş. Yok, hiç bir haberdarlık eləmiyor. Səhər, səhər. Bizi deyiblər ki, rahat oturun evinizdə. İki gün bundan əvvəl gəldilər sökməyə. Mən de işdə, yoldaşım da işdə, uşaq məktəbdə. İki gün bundan əvvəl. Yasamal rayon icra hakimin başçısı İbrahim Mehdiyev. Biz mənə xəbərdarlıq eləmədən, heç bir xəbərdarlıq olmadan, biz arxayın getmişik işimizə, qonum qonşu xəbər eləyib ki, evi sökürlər, gəl. Mən işə atdım, yoldaşım işə atdı, gəldi, gəlib baxıram ki, hər tərəf sökülür, daş, torpaq, güclə qapını açıb girdim içəri ki, sökürsən sök başıma. Elə də dedi, sök başına tökülsün. Bütün daşları zat tökdülər, ondan sonra bilməm nə insaflar gəldisə saxladılar. Yoldaşım soruşu, nəyə görə sökürsün İbrahim Mehdiyevin özündən? O da dedi ki, arxayın olun, evinizi sökmürük, gedin arxayın yaşayın. İki gün bundan evvel. Belki arxayı yaşayardım. Bu da bak uşağımın stolu. Aparatım gedib. Bu da evim. Bu evimin qabağı. Bura balkonum idi mənim. Belki arxayı yaşaydım burada. İstirahat günüdür. Bu da şu tökücədir uşağımın üstünə de belə çıxır ki. Bəs bu dövlətin məmuruna inanmayıb kimi inanıydım mən. Məni özü, icra hakimi özü məhkəməyə verib. Məhkəmə iddia ərizəsində yazır ki, bu adam 48.700 plus 20% götürüb çıxsın. Hə? Gedirəm komissiyaya həm ver. Deyir, götür 48.700. Bax, bu hansı riyaziyyatdır? Bu icra hakiminin nə cür riyaziyyat metodu ki, 48.700'ün 20%-i, yenə 48.750, bu necə olur? 62.650, götürüb çıxaram. Dedim, ev alaram özümə. Uşağım burada Avropa məktəbində, liseyində oxuyur, iki adım yoldur. Özüm akademiyada piyada gedirəm, yoldaşım piyada gedir, hər yerə piyada gedirik. Mən alim, maaşım bilirsin, alimin necədir, yoldaşım da fəhlə. Mən bu maaşla qarağa necə gedim? Dokumentli evimdir, kubçili. 48 mən gedib neçə yerdən soruşmuşam, binə qədi, nə bilim, biləcəri, heç yerdə sənədli ev yoxdur. Sənədli evimi belə sökürsə, sənədsiz evimə neyin yar bu dövlətim, neyiniyim mən? Mən kimə mirəm? 2 ildir mən prezidentə, Mehriban xanıma, Abid Şərifova, Ambudsmana, Təhlükəsizlik Nazirliyinə, hər yerə yazmışam. Heç yerdən mənə normal bir cavab gəlmir, heç kim bir şikayetimə bir baxmadan məli başlayır. Mən də dövlətimdə yaşamaq istəyirəm, bura xidmət eləyirəm. Hara gedim, kimə şikayet edim, kim baxacaq? Bu da ölkənin aliminin yaşadığı vəziyyət bu günü salıblar. Necə yaşayayım mən burada? 2 otaqlı evim var. Alimə də bir otaq əlavə düşür. Versin mənə 3 otaq. Versin 2 otaq evi yoxdur. Gedim. Mən əvvəldən demişəm kompensasiya istəmirəm. Evim var 2 otaqlı. Qaydaya qanuna görə torpaqların dövlət məqsədi üçün alınması qanunu var. 2010-cu ildə qəbul olunur. O qanunun gözəl maddələri var. O maddəyə görə mən almalıyam ya kompensasiya ya da ev almalıyam. Mən kompensasiya istəmirəm, ev istəyirəm. Bunlar mənə ev vermir. Yazırlar ki, məktubda biz evi o adama veririk ki, başqa yerdə yaşayış yeri yoxdur. Kompüter deyilən bir şey var, internet deyilən bir şey var. Yoxlasın, görün mənim bundan başqa yaşamağa yerim varmı? Varsa, gedim orada yaşayayım. Belə kötük şey, ev sökmək olar. Sökməyin də qaydası var. Bir yeri söksünlər, boşaltsınlar cəmatı.
pul versən pul ver, əməlli başlı gedik. Biz də sürü gedik. Adımıza da şey qoyublar. Dünən aynasına baxıram. Bütün əsəblərim qan təzyiqim artdı. Aynasında bir dənə jurnalist oturub. Qoy bura gəlsin o çəkili sizi kim eləyənlər. Qız deyir ki, çiçən yuvası idi da, sovetski. Şeydi, gecə qondular, biz gecə qonduyuq. Bəs sizdən bir şey soruşum. Bu, yox, biz... Abid Şərifov demişdi ki, sovetski sakinlər çıxmayana qədər, razılaşmayana qədər, yəni ondan heç bir şey ondan da başqa bizdə video, mən də baxıram. Özü də demişdi ki, 20% də əlavə. İndi 20-ni vermirsən qalsın. Heç olmasa kvadratın əməlli var. Biz də istəyirik gedək də. Nə qədə evləri remont eləyək? Biz istəmirik gedək bir yaxşı yerdə. Amma mən niyə sən küçəyə atırsan? Mən ev verməmsən axsan. Bu yaxı gəliblər bizə yoxlama. Deyirəm, mənim nənəm gəl babam. 15-ci ildə türklər Bakıya daxil olanda gəlib qızıl pulla o həyətləri alıblar. İndi sən bizə deyirsən, çıxın, çıxın. Necə yəni? Biz ben dünən yerdən çıxdım. Mən vətəndaşım Azərbaycan. Özü də ali savadlı müəlliməm. 40 il məktəbdə işləmişəm. İndi mən sən gəl mənə niyə səs ucaldırsan mənə? Sən kimsən be? Sovetskidə yaşayan insanlar kimi mədəni, namuslu, qiriyyətli insanlar olmayıb. Bu bir. İkinci, elə o deputatların çoxu Sovetskidə kvartiran qalıb institut qutarıblar. Onları yaddan çıxartmasınlar. Belə vəhşilik olmaz. Bax belə vəhşiliklər olmaz. Bunun göz yaşından ay məydi bax. Ay İlham. Siz bunları Allah nə bilir nə olsun. Mən ev çağırıram, uşaq çağırıram. Gəlin ev. Bir insan ola. Ölümdür də. Bütün əmlakımı görünə görə qoyub. Açın baxın evləri görün. Hamısını töküb təzədən tüfənər almışam. Mən neyim? Mənə bir kvartiranda gəlmək paltarlarımı mən hara qoyum? Neyim? Bələnçi görürüm. Qalmağa yeri yoxdur bu insanın. Hala içəridə neyinsə qalır. Ha, çox, çox. Qızımın geyizləri. Fidan, Türkiyəyə gedib oğlum qalmış edir. Bu sökülən hepsizindir. Hə? Hamısı, hamısı. Dövdümün uşaqlarım gəlib küçədə, o cür oğlum küçədə yaşayır, ey o Fuad. Tandığından gedib, ey Fuadından basıb gedib oğlu. 26 yaşı var. Çox qabağa gedir. Evsizliyən Türkiyəyə gedib kvartiranı qalır orada. Yox, ay çox qabağa gedir, basacaq çəhəri. Ağ verəcək. Olsa Sovet qanadı batıb. Qorxudan danışmıram, yoxsaq çıxmasınlar. 47 ildir mənim, 3 dənə mülkümü alıb, ey. Basmış qalanı yanında qaynatamın mülkünü alıb. Tağızadan küçədizində 6 otağımı alıb. Mənə bir dənə otaq verəcək, zulm eləyir mənə, bələmədə. O adət idi maşınla köçürsünüm. Köçürtmələr alıb, belə insanlar köçürtmək lazımdır. Evimi ver, köçüm gedim şeylərimi aparım sonra da. Təzə-təzə şeylərimi hamısı bax. Gel bax televizorum nə gündədir. Hamısı orada da. Hamısı içəridədir, aç bax. Mallarımı gözümün qabağında verirsə deyir ki, arvadın deyir, mallarını deyir, oğruyum. Bax bu seyf qapınızadır. Bir sənə 250 manat almışam o seyf qapını qardaşımla. Deyir, aparın bizə pul verin. Fırlanı labirezlər, onlardan mənim mallarımın pulunu yığacaq. Kəmaləddin Heydər oğruna gedib binasını sökə bilmədi. Onun pulu var, adamı var, mənim adamım yoxdur. Bir dənə uşağımdır, onu da gözümün üstündə saxlayıram, zərif uşaqdır. Uşaq evindən gəlib. Tutursan dağını, qolunu vurursan, aparırsan şeyəm, rayət deyilə danırsan. Qabağa gəlməkdir bu ya. Qabağa gedirsən, uşaqşama uşaqlar yoxdur. Nə qədər uşaqlar tutulur burada. Hələ də xarici gedənlər oldu ya burada. Başını götürdük, tüpürdük getdi ya burada nə? Əməli başda erməni kimi qorda bizdə deportasiya edir. Da deportasiya nə deyirsən? İkiliyə çıxmışam, mitiqi cəmaatına xeyra. Deportasiya edirsən də, dayı. Axırı mənim bir çəkildi, güdən var, sən şey basacaqlar çarəyə.